ekskluziv olaraq Xom Az sayt üçün. Nurlan Production təqdim edir. Necə üçün fikirləşim, bu sözü durmuşam. Dillər əzbərim, bu söz sürəmiyormusun. Necə üçün fikirləşim, bu sözü görmüşam. Dillər əzbərim, bu söz sürəmiyormusun. Şübhələnirsən məndən, sürəmiyormusun. Nə istəyirsən məndən, sürəmiyormusun. Şübhələnirsən məndən, sürəmiyormusun. Nə istəyirsən məndən, sürəmiyormusun. Nurlan Production təqdim edir. Sən yaxşı olun. Dayım yanına sen niye gedirsen, bir sigaret istediysen yoktu deyirsen. Dayım yanına sen niye gedirsen, bir sigaret istediysen yoktu deyirsen. Şübhələnirsən məndən, sürəmiyormusun. Nə istəyirsən məndən, sürəmiyormusun. Şübhələnirsən məndən, sürəmiyormusun. Nə istəyirsən məndən, sürəmiyormusun. Nurlan Production təqdim edir. Nereden gelirsen bu değil Emredli'den. Dolar kalkıp yine de yakışıyorsun bile de. O değil nereden gelirsen bu değil Emredli'den. Dolar kalkıp yine de yakışıyorsun bile de. Şübhələnirsən məndən, sürəmiyormusun. Nə istəyirsən məndən, sürəmiyormusun. Şübhələnirsən məndən, sürəmiyormusun. Nə istəyirsən məndən, sürəmiyormusun. Sigaret yoxdur, mən bir sigaret verir. Səhmirəm. Yoxdur, belə. 3W.xon.az Sakın saklayırsan özüm. Gelip çişiyor öptür inanmırsan özüm. Ay niye sakın saklayırsan özüm. Gelip çişiyor öptür inanmırsan özüm. Söyler olmaz ama ne bilmiyorsun bile. Şübhələnirsən məndən, sürəmiyormusun. Nə istəyirsən məndən, sürəmiyormusun. Şübhələnirsən məndən, sürəmiyormusun. Nə istəyirsən məndən, sürəmiyormusun. Gəl sınırım. Ha, nə tədirsən doğru? Əhməd qıdan. Ha.